Müdafiə Nazirinin təsdiq etdiyi döyüş hazırlığı planına uyğun olaraq mühəndis istehcam bölmələri ilə taktiki xüsusi döyüş hazırlığı keçirilir. Videoya keçməzdən əvvəl dəstək üçün videonu bəyənməyinizi xahiş olunur. Erməni işğalçılar videolarımızı dislike edir və kanalımızı şikayət edirlər. Kanalımız bağlanmasın deyə abunə olmağınız və rəy yazmağınız xahiş olunur. Hər kəs rəy bölməsində Qarağaq Azərbaycanındır rəyini yazsın ki, gücümüzü dünyaya göstərək. Plana əsasən həyəcan siqnalı ilə qaldırılaraq döyüşə hazır vəziyyətə gətirilən bölmələr mürəkkəb əməliyyat şəraitində döyüş əməliyyatlarının mühəndis təminatı üzrə tapşırıqları yerinə yetirirlər. Əsas məqsəd komandirlərin bölmələri idarəetmə bacarıqlarının praktiki yoxlanılması, onların döyüş və yaranmış şəraitə uyğun əsaslandırılmış qərar qəbul etmə vərdiclərinin daha da təkmilləşdirilməsidir. Praktiki məşqlərə cəlb edilən bölmələrin şəxsi heyəti, mühəndis qoşunlarında silahlanmaya qəbul edilmiş müasir mühəndis texnikası və avadanlıqlarından effektiv istifadəsi üzrə bacarıqlarını təkmilləşdirirlər. Maşgəllər zamanı əsas diqqət tank körpü quranları, maneə ləğv etmə texnikası, partlamayan maneələr və mühəndis döyüş sursatlarından tətbiq edilməsinə yönəlib. Mühəndis yol bölmələri tərəfindən ponton körpü salmaqla, su maneələrinin keçilməsi, mina sahələrində müxtəlif üsullarla keçidlərin açılması, məbdil maneələrin dəf edilməsi və digər tapşırıqlar da praktiki icra edilir. Ordumuz döyüş hazırlığını müvəffəqiyyətlə başa çatdırıblar. İnşallah bu döyüş hazırlıqlarının hər biri Qarabağda Ermənlərin üzərində yoxlanılacaq və Qarabağdan zəfərlə geri qayıdacağıq.